Dövlət Gömrük Komitəsinin sədri Gömrük Xidməti General Polkovniki Səfər Mehdiyev Rusiya Federasiyası ilə sərhəddə yerləşən Şimal Ərazi Baş Gömrük İdarəsinin Xanova Gömrük postunda aparılan tikinti işlərlə tanış olub. Əraziyə həyata keçirilən tikinti və yenidən qurma işlərlə bağlı komitə sədrinə ətraflı məlumat verilib. Dövlət Gömrük Komitəsinin sədri postda Gömrük rejimi zonasında idxal-ixrac nəzarət xətlərində postun inzibati binasında tikinti işlərinin gedişatı ilə maraqlanıb. Müvafiq tapşırıqların icra vəziyyətini öyrənib inşaat işlərini həyata keçirən mütəxəssislərlə söhbət edib. Tapşırıq və tövsiyələrini verib. Qeyd edək ki, Xanova Gömrük postundakı inşaat işləri Prezident İlham Əliyevin ötən ilin aprel ayında imzaladığı sərəncama əsasən aparılır. İnşaat işləri başa çatdıqdan sonra Gömrük postunun buraxılış qabiliyyətinin artması ilə yanaşı ən müasir avadanlıqlarla təchiz edilməsi nəzərdə tutulur. Bundan başqa Xanova Gömrük postu şimal-cənub nəqliyyat dəhlizi vasitəsilə yüklərin daha sürətlə daşınmasına, sərhəd keçmə proseslərinin asanlaşdırılmasına, ölkəmizin tranzit imkanlarının genişləndirilməsinə, xüsusilə Azərbaycan-Rusiya sərhədində yaranan növbələrin tam aradan qaldırılmasına şərait yaradacaq.